Bir daha salam, hər vaxtınız xeyir olsun. Əziz tamaşaçılar, hal-hazırda gəlmişik. Biz Astaradayıq və Astarada sakinlərə tap gətir demək istəyirik. Daha doğrusu kim bizlə oynamaq istəsə, bizdən 50 manat qazanmaq istəsə, mütləq və mütləq nə etməlidir? Verdiyim hər hansısa bir sualın cavabını bilirsə, adını deməli deyil. 5 dəqiqə ərzində özünü tapıb gətirməlidir. Öz cibindən pul verib ala bilməz. Kimdənsə xahiş eləməlidir ki, sualın cavabını alsınlar, versinlər ona, o da gətsin, versin mənə və həmin halda dərhal bizdən 50 manat pul qazanmaq mümkündür. Elə isə bizə nə lazımdır? Bizə lazımdır ki, iştirakçılarımız olsun. Salam eləyəcəm, qardaş. Necəsən? Pul verəm 50 manat. Hə, o dəqiqə olma, pul versən. Yavaş-yavaş görək bizə. Salam eləyəcəm. Necəsiniz? Vəziyyətiniz necədir? Harada yaşayırsınız? Salam eləyəcəm. 50 manat pul vermək istəyirəm, qardaş. Necəsən? Gə bu yan tərəfə zəhmət olmasa. Burada elə eləyək ki, Aso, saxla, saxla onu. Baxmısan verilişimizə. Başlıqan King Kong zəngə duyuldu. Bir dənə King Kong vermələ. Bir dənə King Kong, bir dənə gələk. Həyətdən. Oyandandır, oyandan. Bir dənə maçın tükəndən bul qaldı. Bul, altın yeri böyle diyor. Tabi okuyun, ha. Burada havalat şahar da var. Havalat var burada. Havalat. Harda. Allah kömək olsun. Nənə, Allah canımı sağ eləsin. Sağ ol, var. Ha, televizor da göstərir. Bakar da. Ha, çekme neneni. Ben tapım. Demeli sana sual vereceğim kardeş. Oynamak sen yarışmak istiyorsan, harda yaşırsan. Şüvü. Astara rayon Şüvü kəndi. Laf yaxşı, adın necə oldu? Famil. Famil, ilk olaraq sənə mikrofonu zəhmət olmasa verin mənə. Bu sənin müvəqqəti səsini yazmaq üçün nəzərdə tutulub. Bu qalsın zəhmət olmasa sənin cibində. Salam eləkim, dayı, necəsiniz? Bu qalsın sənin cibində zəhmət olmasa. Sənə, Ayso, bunu da elə eləyək ki, yəni gedəndə də qırma. Deməli, Famil, hə? Famil, sənə sual verəcəm. Diqqətlə qulaq as. Cavabını bilsən, adını demə, 5 dəqiqə ərzində tap, gətir. Adını demək olmaz. Adını o vaxt deyə bilərsən ki, gətirib cavabı mənə verirsən. Mən götürəndən sonra adını deyə bilərsən. Başa düşdün, öz cibindən pul verib ala bilmərsən, satıcıdan istəyə bilmərsən. Yalnız və yalnız sakinlərdən kimsə sənə kömək eləməlidir, onu alıb verməlidir, gətirib verməlisən mənə. Həmin halda dərhal bizdən 50 manat qazanarsan. 5 dəqiqədə vaxt verəcəm sənə. Bax görsən, 0-dır hələ. Hə, indi yaxşı, sakinlər, çətin sual verim, yoxsa asan sual verim? Asan sual. Düşmənindir, deyə. Çətin sual verim. Asan sual verim. Yaxşı, bax. Şərtləri bildiyin. Yəni, sonra demə, filan şey bilmirdim. Bilmirdin, saçını ala bilmərəm. Bəli, saçını ala bilməzsək, burada olanlar sənə kömək eləyə bilməz. İndi sual verirəm. Əgər qıraqdan kimsə adını desə, ucuzatsan. Deməlim, dükana gedəndə məsələn bir şey üçün, gələk başqasına deyim, alsın. Bəli, bəli, öz pulundan da ala bilmərsən. Bəli. Bax, mən istəyirəm ki, Astaradayıqsa, bir Astarada yetişən bir meyvədən danışım. Tapıb gətirsin 5 dəqiqəyə. Diqqət. Bax, o nədir ki? O nədir ki? Kimsə bilsə adını deməsin. Kimsə adını desə uduzacaq. O nədir ki? Bax, balaca olur. Sarı rəhdə olur. Onu kiminsə təzqi varsa, ondan bir dəyirsə təzqi yuxarına düşür aşağıya. Balaca olur. Limon kimidir bir şeydir. Bildiyin söhbət nədən gedir? Nədir o? Gözlə. Hara qaçırsa. Burada olanlar, kimsə kömək eləsə, qardaş, diqqət, 5 dəqiqə, tap, gətir. Ay, qaçdı ki. Qaçmaqan King Kong zəngə duyuldu. Bir dənə King Kong vermələ, bir dənə King Kong, bir dənə gələk. Həyətdən.
Adını mən bilirəm, tam dəqiq bilirəm. Nədir o adı? Çinkon. Çinkon. Bəli, Çinkon gətirməyə gedib bizim iştirakçımız. Əgər 5 dəqiqə ərzində bizə bir dənə də olsa, bir çula da gətirə bilər, bir dənə də gətirə bilər, yarım dənə də gətirə bilər, işlənmişini də gətirə bilər, amma ondan gətirə bilər. Ay, ola bilməz. Ola bilməz. Ola bilməz. Vaxtı saxladıq. Stop, bu nədir? Adı nədir bunun? Mən... Özüm bilərsən, deyirəm adı nədir? Demə. Adını deyəməzsən. Yaxşı. Bunu qəbul elədim. İndi deyə bilər, o deyə bilər. İndi deyə bilərsən. Qəti qorxusu yoxdur. Adı nədir? Özündür. Çinkon. Çinkon. Bəli. Bir dənə Çinkon gətirdi. Halallığını versən də. 50 manat verirsən, hə? Yəni Çinkona 50 manat verirsən. İştirakçımı, operatörümü zəhmət olmasa məlumat verərdin. Kimdənsə xahiş elədi? Özün pul vermədin ki? Kimdənsə xahiş elədin, o götürdü və aldı verdi. Necə? Bağdan gətirmişə. Yaxşı. Çətindir, mən. Niyə çətin olur ki? Bax, bilirsiniz nəyə görə çətindir? Çünki siz alqışlamırsınız. Təbrik edirəm səni. Sən bizdən... Əslində vaxta da baxmaq istəyirəm, əziz tamaşaçılar. 42 saniyə. 42 saniyə getdi, tapdı, gətirdi. Təbrik edirik səni bir daha. Xeyrə xəçdə, qardaş. Çətin olmadı ki. Hə? Asan oldu. Hamıya məsləhət görsən. Bir dəqiqə. Diqqət, diqqət, diqqət. Zəhmət olmasa hər kəs oynaya bilər. Amma sadəcə olaraq bir-birimizə mane olmayaq. Mane olmayaq. Kim oynamaq istəyir? Bir dənə hələ baxmaq istəyir. Sən oynamaq istəyir. Gəl. Bir az zəhmət olmasa, operatorumuza yer verin, çəksin. Bunu da vur üstübə. Ay, sağ ol. Diqqət. Adın nədir, qardaş? Adım Samir. Samir, harada yaşayırsan? Astarada yaşayır. Astarada yaşayır Samir. Samir. Aslanın harasında yaşayırsan, özündə qalırsan. Lap yaxşı. İndi səninlə bir oyun oynayırıq. Əgər qıraqdan kimsə adını desə, uduzursan, o mənim günahım olmur artıq. Sənə verdiyim sualın cavabını bilsən, adını demirsən, 5 dəqiqə özünü tapıb gətirirsən. Əgər 5 dəqiqə özünü tapıb gətirirsən, bizdən tam olaraq 50 manat pul qazanırsan. Çətin deyil ki, öz cibindən pul verib ala bilmərsən. Burada olanların heç biri də sənə kömək eləyə bilməz. Özün istəyə bilmərsən, kimdənsə xahiş eləməsən, o alsın, versin. Çətin sual verir. Bayaq sən idin də deyən çətin sual. İndi sənə çətin sual verir. Deyək. Ay. Görün, buralarda ondan tapmaq mümkündür, mümkün deyil. Çətin işdir. Yoxdur, yoxdur. Mümkündür. Mümkündür tapmaq. Tapmaq mümkündür. O nədir ki? Onu... Unu götürürlər, unu. Onu belə, məsəl üçün, qaba tökürlər unu, bir az su tökürlər, süt də tökə bilirlər. Heç kim deməsin ona. Belə-belə. Heç kim deməsin. Xəmiri yoğururlar. Xəmiri yoğurandan sonra onu belə balaca-balaca kündə eləyirlər. Balaca-balaca kündələr belə. Ona kişmiş qatırlar. Sonra içi cemli olur. Kişmişdə olur. Yumru olur belə. İstəyib yiyirsən, uşaqlar məktəbə gedəndə onu almağı sevirlər. Bildiyin söhbət nədən gedir? Bilmədinsə, bilmədinsə, denə bilmədim, bir də izah eləyim. Təzdən izah elə. İçi kişmişli olur və yaxud cemli olur içi. Bildiyin nə? Gəbrə, gəbrə, tutmayacağım səni. Bildiyin söhbət nədən gedir? Mənim üçün fərqi yoxdur hansından gətirəsən. Mənim üçün fərqi odur ki, 5 dəqiqə tapıb gətirəsən. Bildin? Bildin söhbət nədən gedir? Sonra səhv gətirsən deməyə, mən bunu başa düşmüşdüm. Məcəl fərqi yox. Bildin söhbət nədir? Tap? Yox, bir dənə deyəm.
Tavış dilində necə deyirlər? Tap gətir. Haydi bu kabiyan. Haydi bu kabiyan. Haydi bu kabiyan. Haydi bu kabiyan. 5 dəqiqəyə. Haydi bu kabiyan. Beş dəqiqə gəlir bizim iştirakçımız bizə. Fərqi yoxdur. Kişmişli bulku olsun, cemli bulku olsun, nətər bulku olur olsun. Bulku tapsın, versin. 50 manat qazansın. Çox sadə, çox rahat, çox asan. Və əziz tamaşaçılar, hal-hazırda bir daha nəzərinizə çatdırın ki, Astara dayıq və sakinlərə tap gətir demək istəyirik. Mənə bu oyundan da bir də maç bulku aldı. Oyundan da oyundan. Bir də maç onun dükandan bulku aldı. Pul olsun, yeri böyle. Bu kayısı kişmişti zaten olsun. Ve iştirakçımız geldi, çatdı. Stop. Burada havalı çahar da var. Havalat var burada. Havalat. Kabalık kabakta. Kabakta. Harda, harda. Allah kömək olsun. Nə, Allah canını sağ eləsin. Sağ ol, var. Ha, televizor da göstərir. Bakar da bakar. Ha, çekme, çekme, çekme nəni. Nədən tapım bu, nədən bu tapım? Kabakta yoktur, nədən tapım. Hoş geldin. Ha, bir tane gila lazım, ne bir tane gila? Orada bebek. Ha ha, gila koş koş koş. Dikkat, vaxtı saxlamışıq. Samir, sənə vaxt vermişdim 5 dəqiqə, 1 dəqiqə 38 saniyə sualın cavabını tapıb gətirmisən. İcazə verin zəhmət olmasa. Xahiş edirəm, icazə. Operatorlarımıza imkan verin. Sizin fikrinizcə, əziz dostlar, hörmətli Astara sakinləri, sualın cavabını düz gətirib. Nə gətirib? Nə gətirmisən? Heç kim demirsən. Mən deyirəm. Mən deyirəm bulku ha. Deməz oğlum. Sən niyə demirsən? Demə. Niyə demirsən? Belə şərtlərində belə şeylər yoxdur. Ay sağ ol. İndi deyə bilərsən adını. Bəli, heç bir qəti qorxusu yoxdur. Operator. Olduğu kimi. Necə lazımdır elə də tapıb gətirib qardaş. Diqqət. Diqqət. 1 dəqiqə 38 saniyəyə gəlmisən. 1 dəqiqə 38 saniyəyə. Və operatorumuz da deyir ki, düzgün oynamısan. Necə əldə eləmisən bu bulkunu? Bu kökəni. Aldı verdi. Neçə aldı? Təxminən 20 qəpik, 30 qəpik olar da. Elə olar da. 20-30 qəpik olar da bu kökə. Ay, dədəm var. Yenə də pul gedir məndən. Və hörmətli, dəyərli Astara sakinləri. Hansı kənd? Astaranın özü. Sizin bu alqışlarınızla Astara sakin Samir 50 manat qazandı. Təbrik edirik. Təbrik edirik səni. Sən Aqsaqqal. Xoş gördük sizi. Adınız necə oldu? Hacıağa. Hacıağa. Harada yaşayırsınız? Astaranın Şüvi kəndində. Şüvi kəndində. Bəli. Lap yaxşı. Oyunumuzun şərtlərini bir də. Bu sizin müvəqqəti səsinizi yazmaq üçün nəzərdə tutulub. Bunun zəhmət olmasa. Yo, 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 problem yox. Zəhmət olmasa şərtlərə diqqətlə qulaq asın. Yox, şərtləri bilirəm. Sizə verdiyim sualın cavabını bilsəz, adını demirsiz, 5 dəqiqə ərzində özünü tapıb gətirirsiz. Bəli. Əgər 5 dəqiqə tapıb gətirsəz, bizdən tam olaraq 50 manat pul qazanırsınız. Bəli. 50 manatı da istəyirəm sizə göstərim. Hə, 50 manat qazanasınız bizdən. Və öz cibinizdən pul verib ala bilmərsiz. Əgər verdiyim sualın cavabını haradasa satırlarsa, satıcıdan istəyə bilmərsiz. Yalnız və yalnız kimdənsə xahiş eləməlisiniz, kimdənsə xahiş eləməlisiniz. O sizə sualın cavabını alsın, versin, gətirin, verin mənə 50 manat qazanın 5 dəqiqəyə. Vaxtı sıfırlamışam hələ ki. Sizə bir dənə sual verəcəm.
Sakit, sakit, sakit. Böyle sol verin ki olsun da burada. Böyle olacak, narahat olmuyor, narahat olmuyor. O nedir ki? Ondan mənə bax, sualın cevabından ne kadar istirsiz getirin? İstirsiz yarısını getirin. Bakın yarısını. Dişlenmiş getirin. Ama ondan getirin. O nedir ki? Onu biz plov pişirəndə, plovun o qarası deyilən bir şey var da, ət, nə bilim, nə, və ondan da olur, bu boyda olur belə. Elə bir ki, baxanda bir tərəfi belə gombul kimidir, bir tərəfi düzdür. Sakit durun, adını demək olmaz. Demin, o adın demin. Bildiyin söhbət nədən gedir? Bir dəfə təkrarlayın. Bax, aşın qarasına da qatırlar onu. Məsəl üçün, Şəkidə piti var, pitin içinə də ondan yarım dənə atırlar. Onun ağacı var. Ağaçda belə üstü belə baxırsan ki tikanlı kimidir. Belə onu açırsan içində bir neçə dənədir belə. Bildiyin söhbət nədən gedir? Rəngi baba bu rəngdədir. Bu boyda olur. Bir tərəfi belə cumbul cimdir, bir tərəfi belə düzdür. Onu qovururlar da biliyorsan peçin üstündə. Nədə bildin nədir o? Nədir ki? Bildim. Bildin söhbət nədən gedir? Bildim. Demə odurarsa. Bildim. Özünüz deyirsə bildim. 5 dəqiqə. Top gətir. Hara getdin müəllim? Hara bax, imkan vermirlər sizə ama vaxtınız gedir sizi. Əgər sözsüz ki sualımızın cavabı əziz tamaşaçılar şabalıqdır. Əgər 5 dəqiqəyə müəllim bizə bir dənə də olsa yarımla dişlənmiş, əzilmiş, nə olur olsun bir dənə şabalıq gətirsin, 50 manat qazansın. Çox sağ ol da. Deməli, vaxtımızdan 1 dəqiqə 3 saniyə keçib və biz gözləyirik ki, müəllimin adı nə idi? Hacağa. Tanıyırsınız siz? Deməli, Hacağa bəy bizə şabalıq gətirməyə gedib, 5 dəqiqə şabalıq gətirsə. İnşallah, inşallah. Və 5 dəqiqə ərzində əgər bizə şabalıq gətirsə, sözsüz ki, bizdən tam olaraq 50 manat qazanır. Vaxtımız hal-hazırda 1 dəqiqə təxminən 30 saniyə geridə qalır. Burada havalot harada var? Havalot var burada. Havalot. Havalot kabağda. Harada, harada, harada. Harada. Kimdir buradan Yasin? Havalot var. Bir tane havalot lazım değil mi bana? Bir tane gire. Ha, top siz satırsınız. Ha, Yasin'e bir tane karşılığını top götürür, verirse iştirakine bir tane. Bir de marş havalat versin. Havalat burada yok. Havalat yok. Dön sen gelin bana. Ne? Bir tane. Bir tane lazımdı. Bir tane. Seyrani abi. Varında. Aparım. Sen burada. Ha yok. Hala şimdi taparım. Taparım. Şimdi taparım. Omnada var onu bağlayacağım. Burada var, burada kimde var? Şabalat, şabalat. Hiç kimde yoktu. Yok. Şabalat kimde var? Şabalat yoktu, aktarma. Getirme. Hayır. Şabalat burada, orada var. Şabalat. Ha, bir tane lazım değil. Yoktu, orada yoktu. Yoktu. Olsaydı sana çok oynan verirdim. Yoktu, neyini? 5 dakika, 5 dakika. 50 mana tam olarak, əziz tamaşaçılar. Əgər 5 dəqiqə şabalıq gətirsə 50 manat verirəm. 50 manat. Gözə qoymun nənə ilə görüşüm imə. Salam mələkəm. Nənə necəsən? Nə var nə yox? Vəziyyət necədir? Kefiz yaxşı. Yaxşı olasan ay nənə. Allah kömək olsun nənə. Allah canını sağ eləsin. Sağ ol var. Ha, televizorda göstərir. Baxarda. Ha, çəkmə, çəkmə. Çəkmə nənəni. İştirakçımız harda qaldı? Bir dənə lazımdır, bir dənə. Burada koyun şabalı diyor. Harada değil. Şabalı, bir tane. Bir tane şabalı lazım diyor. Bir tane. Burada var. Neyse. Bir tane. Harada koyun bilmiyor. Bir tane lazım diyor. Biliyor musun bir tane lazım?
Ay sana kurban. Bu da senin. Mağaralından gitti. Gitti de. Ya, ne? Bir de. Açtım, açtım. Şuralar bir açtım. Bakın da. Yok, yok, yok. Havşabalı dedi. Bu da sen etti ya. Bu ne diyor? Ben tapum koyayım. Ben bu tapum. Şabalı yoktu. Ben tapum. Başlayacağım. Kaptız. Bir tane lazımdı. Bir tane lazımdı. Bir tane lazımdı. Baktım ama bir tane boşa düşemiştim. Orada koy bilmem. Bak seçti. Bak seçti. Of tabii oradaydı. Ha? Osman'a gitti de. Yoktu da ben neyim? Oradaydı. Havalı var bir an orada. Hani? Havalı lazımdı bir tane. Bir tane havalı lazımdı. Kimde bu? Yoktu. Bu orada var. Şey olan da yok idi. Yoktu da yoktu. Orada, orada. Komide var orada da. Yoktu da orada, yoktu. Soruştum yoktu. Ha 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 ha. Haftüz. Nice. Havalı istiren bir tane. Havalı var ya. Yoktu da yoktu, yoktu orada. Yoktu. Limonat getti. Limonat getti. Durunca bazı orada bir tane. Var ya ki bunda. Hasan Hanım yoktu ki. Bir keşli beşte gel. Köterli. Ha? Hep bir tane gila lazım, ne bir tane gila? Orada bir. Ha ha, gila koş koş koş. Zaten var ya oyun var burada, tez hele. Top kağıtı verdi şimdi, ben de bas geçip daha. Bas geçip. Bak bak, top tardı ya. Ha? Ez tamaşaçılar. Vaxtımız gedir hələ də. Yəni bilmirəm hələ vaxt tamamlanıb yoxsa tamamlanmayıb. Çünki mən nə oldu gəlmədi? Bu bazarı əməli var, siz tanımırsınız. Bazarda tapa bilmirəm. Bu kan gətirdi. Bir dənə şabalıt. Nə nə çətin oldu bir dənə şabalıt. Bir dənə şabalıt. Nə nə oldu? Gəlir. Gəlir. Ha, gəlir, gəlir. Gözə görüm hanı. Yok. Yoktu da yoktu. Am gazın bazar yoktu. Ha? Emir Ami. Emir Ami de orada. Kabaret bazarda kayıp orada. Yoktu ben dur dosya almadım. Sabah sen burada çektin be. Ha? Gelin varsa bahçeyi burada. Hadi bahçe ne edeyim ki abi bir de olsun da. Ne bu tapım gel getir yoktu. Aha, müəllim geldi. Stop. Çabal tutu tapamadım. Necə? Çabal tapamadım. Çabal tapamadı. Yoktu. Niye? Bundan yoktu da. Ha. Pazar yamsı yazdım dedi yoktu. Niye ki? Bundan yoktu da. Pazarda yoktu. Fındık vardı. Fındık vardı. Koz vardı. Çabal yokuydu. İndi yaxşı, kimsə flop bişirmək istəsə şabalılardan tapsın. Bundan bilir. Sən mənə sual ver ki, bu da olsun. Ha, ola bilməz ki, Astarada şabalıt olmasın. Var. Ətrafda yaxında yoxdur. Ay, sağ ol, 5 dəqiqə tapacaq. Məlum, siz 6 dəqiqə 57 saniyə gəldiniz, amma şabalı tapmadınız. Sizə təşəkkür edirəm. Bir müəllimə alqışlayaq da iştirakına görə. Çətin deyildi məlum. Çətin deyildi. Şabalıd idi. Şabalıd. Sizə təşəkkürümüzü bildiririk. Bir dəqiqə. Şabalıd məndə orada. Əziz dostlar. Mən sizin hər birinizə təşəkkürümü bildirirəm. Sağ olun, var olun. Həmişə olduğu kimi əsləməşəçilər sonda Sirena Motorsa dərin təşəkkürümü bildirirəm və Astara sakinlərinə təşəkkürümü bildirirəm ki, bu gündən bizimlə bir yerdə oldunuz və 2 nəfər qazandı. 150 manat, 50 manat, 100 manat qazandılar. Kim qazandısa halal xoş olsun. Təşəkkürümüzü bildiririk. Növbəti verilişlərdə görüşərik. Sağ olun.